Salam, hər vaxtınız xeyir olsun əziz tələbəcilər. Bizim bugünkü mövzumuz, yəni bugünkü test sıznamız 10-cu sinif Azərbaycan tarixi ikinci summativ qiymətləndirmə, yəni 2-ci beşdən alacaq. Ə, əslində mən sizlərə bu mənalıqlar 6-cı sinif ümumi Azərbaycan tarixi, 7-ci sinif ümumi tarix və Azərbaycan tarixi onların da müxtəlif formalarını 2-3 variantda izah elədim. 8-ci sinif Azərbaycan tarixini yenicə yükləmişdim, ümumi tarixdə bir neçə gün öncə. 9-cı sinif bildiyimiz kimi Azərbaycan tarixində keçən dəfə yüklədim dünən. İndi isə bugünkü mövzumuz 10-cı sinif Azərbaycan tarixi 2-ci beşdir. Çox vaxt itirmədən e, testimizi zəhnə keçdəlik. Bunu da qeyd eləyim ki, sonunda kanala abunə olmağı və dəstək olmağı unutmayın. Sizdən çox xahiş edirəm. Çünki e, əvvəlki videolarımda dediyim kimi, e, əgər abunə olmayıb və yoxdur like atmayıb baxsanız, YouTube bunun saxta baxış olduğunu anlayır və belə deyək ki, e, necə deyirlər? Bu videonu daha önə çıxartmır. Yəni mən növbəti videoları yüklədikdə problem olur. Bəzən keseqlər əlmə düşür, çoxlu keseqlərim olur. Məsələn, yəni tarix üzrə və digər fənlər üzrə mən onlayn izahını paylaşa bilmirəm. Yəni bu videolar YouTube-a yüklənmir. Sizsə soruşursunuz ki, bəs keseqə beş paylaşacaqdınız, altını paylaşacaqdınız və s. ona görə kanala abunə olun, like atın ki, mən tez-tez bu videoları yüklə bilim. Nəhsə ilk sualımız belədir. 16-cı əsrin 90-cı ilində səfəvilər tərəfindən paytaxt köçürülmüşdür. Gəl onu qeyd edəyik ki, səfəvilər dövlətində bildiyimiz kimi paytaxt 3 paytaxtlı olub. Birincisi Təbriz şəhəri olub 1501-ci ildə. Payızında Şah İsmail tərəfindən 1555-ci ildə Təbrizdən Qazvin şəhərinə köçürülüb. Bununla da Təbrizin ə, siyasi və iqtisadi əhəmiyyəti itir, məhiyyətidir. Paytaxt köçürülür Qazvinə. Bu Şah Tahmasib tərəfindən həyata keçirilir. Birinci Tahmasib. 1598-ci ildə isə ondan sonra hakimiyyətə bilirik ki, ikinci İsmayil gəlir Şah Tahmaspdan sonra. Ondan sonra Məhəmməd Xodabəndə, sonra Abbas gəlir. Abbasın hakimiyyət dövründə 1598-ci ildə paytaq Qəzvin şəhərindən köçürülür İsfahan şəhərinə. İsfahan şəhərində də Abbasabad adlı məhəllələr Azərbaycanlı Azərbaycanlılar yol olaraq məhəllələr saldırir və sair və sair, yəni səfəvilər dövlətində quruculuq işlər aparır. Deməli, üç paytaxt olub: Təbriz, Qəzvin, İsfahan. Paytaxt 1501-də, Qəzvin, Üz İstəm Təbriz 1555-ci ildə, Qəzvin 1598-ci ildə İsfahan şəhəri olmuşdur. Belə. Bizdən soruşur 16-cı 90 əsrin 90-cı illərində Safəvilər tərəfindən paytaxt köçürülmüşdür haraya? İsfahana. C variantı olmuş oldu. Sual üçün 16-cı əsrin sonları səfəvilər qarşısında duran məqsədlərdən birim. Məqsədlərdən biri oydu ki, Osmanlı işğal etdiyi torpaqlardan torpaqlar geri qaytarmaq, Xorasan şəhərlərindən azad etmək. Bildiyimiz kimi Osmanlıların işğal etdiyi torpaqlar İstanbul müqaviləsinə görə 1590-cı ildə. Bildiyimiz kimi Azərbaycanda 5 bölgə qalmışdı. Xalxal, Qarazadağ, Lənkəran, Ərdəbil e, və s. yerlər olmaqla bildiyimiz kimi e, Azərbaycanın e, bu 5 bölgəsi bildiyimiz kimi ə istisna olmaqla bütün torpaqlar verilmişdi Osmanlıya. Xorasan Şeybanlardan azad idi. Xorasan artıq 1599-cu ilə qədər Şeybanilərdə olmuşdu. Xüsusilə Məhəmməd Xodabəndin dövründə örkəz çox səfevləmişdi. Onca görə Beyadəllə hücumları nəticəsində Səfəvlərin bir sıra əraziləri Qadəllər tərəfindən işğal olunurdu. Və və biri isə Portuqallar Hərmüzü ələ keçirmişdi. Bununla da Səfəvlərin Hind okeanına çıxışı bağlanmışdı və səfəvilər nə neyn etmək istədilər? Osmanlılardan işğal etdiyi zonaları geri qaytarmaq, Xorasan şeybanlarından geri almaq və Hörmüzü Portuqal yollarından geri almaq idi. Osmanlılardan işğal etdiyi ərazilər alır bildiyimiz kimi 1603-1604-cü illər tarixində böyük bir qismələ keçirir, Təbrizə qədər gedir. Bununla da Azərbaycanın canıb torpaqlarının təlib bəldə olur. Yan artıq Osmanlılardan azad olunur. Xorasanı şeybanlardan 1599-cu ildə alır. E, sağ olsun Şah Firinzabbas. Ən sonda da 1600 21-ci ildə İngiltərə ilə dostluq əlaqəsi bağlandı, çünki İngiltərə ilə Portuqaliya arasında rəqabət vardı, soyuqluq vardı. İngiltərənin köməyi ilə 1622-ci ildə Portuqaliyalılar ağır məğlubiyyətə uğradılar. E, Səfəvlər və nəcətdə hırımızı geri aldılar. Sual 3. 1707-1711-ci illərdə ağır vergici siyasəti, ağır vergici siyasətinə şah rejiminə qarşı üstünlük əlbəttə ki, baş vermişdi harada? Tsar da. Bildiyimiz kimi həmin zəman, həmin zamanlar ölçək qarmı qaşıqlıq xaos içində idi və Vergilərin artırılması məmuruz başınlığı buna gətirib çıxartmışdı. 1711-ci illərdə isə Carbağakənddə səfəvi zülməliyinə ilk kütləvi çıxış baş verir. Bu xalq çıxışı idi bildiyimiz kimi. Şirvan bəylərliyinin bildiyimiz kimi carların şimal sərhədlərini qorumaq müqabilində onlara vergi verirdi, pul verilirdi da belə deyək. Və bu pulu öz başına dayandırması carların isyanına səbəb oldu. Nəticədə Şirvan bəylərliyinin malikanasına o vurulur. Şirvan bəyləri Həsənəli Xan da öldürülür. Doğru cavab A variantı olmuşuldu. Sual 4 səfəvəllərin qoşun növünə aiddir. Səfəvlərin qoşun növünə qulamlar, topçular, tüfəngçilər və elə bir də səfəvəllərlə əsas təşkil edən qızılbaşlar var idi. Burda isə oxatanlar yoxdur. Yəni doğru cavab C variantı olmuşuldu. Sonra sual 5-cı, birinci Abbasın fəaliyyətinə aiddir. Hərəmzi Portuqaliyalardan geri alması dürümüzdü Portuqallilərdən geri alması. Bu 1621-ci ildə İngiltaniya ilə bağlını 22-ci ildə azad eləyir bir-biridir. Amasya sazishinin imzalanması. Amasya sazishinin imzalanmasına vaxtdır 1555-ci ildə. O zaman sə hakimiyyət 1524-76-cı ildə hakimiyyətdə olmuş. Şah 1-ci təhmisbən əlində idi. 2 təhmisbən də olmaz. İcirləri çıxırıq. Bir-birdirsə deməli 1 də üç olacaq. Böyük Moğol dövləti ilə bəli diplomatik əlaqələr yaradılmışdır. Bu sözzüz ki bu bütün ədəbiyyatlarda da mövcuddur. 1 3 doğru cavabdır. Şirvanşahlar dövlətinin varlığımızdan qoymuşdur. 1551-ci ildə burada yenə Şah 1-ci Təhmasəb aittir. Deməli 2 4 Təhmasəb aittir, 1 3 1-ci Abbas aittir. Bizdən 1-ci Abbas soruşur, doğru cavab C variantı olmuş oldu. Sonra sual 6. Klass dey tamamlayın. Ərəb rəqəmi Osmanlıya verildi. Zəncir Qalasının şərqindəki torpaqlar səfəvilərə verildi. Səfat əlbəttə ki, Qəsrəşir müqaviləsindən gedir. 1639-cu ildə bağlanmışdı. Bildiyimiz kimi, bununla da Deməli, bildiyimiz kimi, birinci səfər Və Osmanlı müharibəsi 1514-55 Amastiya ilə başa çatır. İkincisi 1578-590 İstanbul müqaviləsi ilə başa çatır. Üçüncüsü isə 1603-1639-cu ildir. Deməli, Qəsrəşir ilə başa çatır. Kəsri şirindən qədər Osmanlılar ə, demək olar ki, tamamilə məğlub vəziyyətdə idilər. Lakin 1637-38-ci ildə Şeyx Səfinin hakimət dövründə, 1629-42-ci ildə ölkə tamamilə zəifliyir. Bağdadda, Kərbəlada, Necefdə torpaqlar torpaq itkisindən səbəb olur. Necefdə Osmanlılar geri dönüş yarada bildilər, amma ümummən, belə deyək ki, Səfəvilər dövləti öz ərazisini qoruyub saxlaya bilir. Bununla əlavə olaraq bəzi ərazilər də işğal edilir. Yəni əslində 1-ci və 2-ci müharibəyə, 1-ci, 2-ci müharibəyə baxsaq, 3-cü müharibədə Səfəvilər xeyli qənimət əldə etmiş olurlar. Bu istər ərazi cəhətdən, istər dəsə də belə deyək ki, öz torpağını qorumaq cəhətdən olsun. Sual yetti. Bu arada müqavilələrin elində deyim, Mərənd 1618, II İstanbul müqaviləsi 1612-ci ildir. 1-ci İstanbul müqaviləsi 1590, qəss şürünün də dedi 1639. Sual 7: Safavi dövlətində böhranın əsas səbəblərinə aiddir. Aha. Siyasi dedikdə nə olacaq? Belə aparatda, idarəetmə aparatında, belə hakimiyyətdə, məmurlarda belə bir nəsə uyğunsuzluq olacaq. Baxaq görək elə C variantı. Özbaşınalığı məmur özbaşınalığa və rüşvət xorluğu. Bu C variantı uyğun gəlir. Çünki hakimiyyətdə məmur özbaşınalıq olduqda idarəçilik aparatı İflas çağırır. İpək yolunun əhəmiyyətinin bitirməsi bu iqtisadidir. Sunis varma sərlərin sıradan çıxması bu da iqtisadidir. Hətta pul qıtlığı qəlbəli pulların dövrəyə bulaxılması bu da bildiyimiz kimi iqtisadi səbəptə. Amma C variantı siyasi səbəb oldu. Sual 8. Bizdən soruşur səfəflər. Birinci şah Süleyman və ikinci Abbas. Rus tacirlərinə xüsusi hörmət göstərməli idi. Bu şah Süleymana aiddir və bildiyimiz kimi 1667-ci ildə Rusiyayla səfəvə arasında müqaviləmizə müqavilənin şərtlərinə görə ruslar səfəvlərin ərazilərində gömrük ticarət hüquqları dililər və bəzən bəzi ərazilərdə öz ə, bəzi qalalar tikmək hüququna da sahib olurlar. 1-a variantı var. Təbrizə Osmanlıdan gərandı bu şəhərincə başa saldılmaz. Rus tacirlərinə səfəvə dövründə gömrük ticarət hüququyu elə C variantı o. Deməli 1-a C idi. İkinci zabbas. Səfəvirdə Şah 1-ci Süleymanın hakimiyyət il 1666-1694. Şəkində zabbas. 1600 üzrəm bəli 1642-1666-dır. Səfəvi dövlətin maliyyə tikləri ilə üzləşdi. Bəli şübhəsiz ki, ölkə zəif vəziyyətdə idi. E, yəni Şəh Safəddinindən sonra hakimiyyətə güclə gəlib, e, belə deyək ki, bir təhər ölkənin vəziyyətini yaxşılaşdırmağa çalışdı. Səfəv Rus arasında toquşmalar baş verdi, bəli amma sonra Mikhailovich, Alexander Mikhailovich, Rus e, Moskva knyazı ordusunun zəif olduğunu görür və səfəvlərlə e, əlaqə, yəni sülh müqaviləsinə bağlanmasına razılıq verir. Birə A2-yə AB variantı olur. Paytaxtı Sfanı köçürən isə ikinci başolu, birinci başolu. Birə A2-yə AB 8-də doğru cavab C variantı olmuş oldu. Sual 9. Doğru, yanlış anlayışı seçərək tapşırığı yerinə yetirin. Cıldır döyüşündə səfəvilər Osmanlılara məğlub oldu. Bu doğru cavabdır. 1578-ci ildə baş vermiş döyüşdə Osmanlılar qələbə qazandırır səbəbi odlu silahı mülk olması və ə, əskərlərin, yəni Osmanlı ordusunun üstünlük təşkil etməsi idi. Bir doğrudur. Molla Həsənin döyüşündə səfəvilər Qırım xanını məğlub etdi. 1578-ci ilin noyabrında, dəqiq desəm 26 noyabr tarixi idi. Deməli, bu da doğru cavabdır. Niyəzabad dövlətinə Qaysəriyə bazar yandırıldı. Bu yanlışdır. Sufyan dövlətində Qaysəriyə bazar yandırıldı 1585-də. Birinci Abbas Osmanlıya qarşı Cəlalilər isyanından istifadə etdi. Xeyr, istifadə etmək istədi. Amma olmadı səbəb Cəlalilərin arasında ixtilaflar olur və nəticədə onlar səfəvilərin arasında ayrılıb Gedilə Şərqan oldu. Şərqan Anadolu da keçər yı Osmanlılar arasında məsculaşdılar. 4 də yanlışdır. Səfəvilər Şah Abbasın başçılığı ilə ilk zərbəni Osmanlıya vurdu. Bu da yanlışdır. Çünki Osmanlıya vurmur. İlç zərbəni kimə vurur? İlç zərbə bildiyimiz kimi Şah Abbasın başçılığı altında, bildiyimiz kimi onun hakimiyyət dövrü. Necə idi? Deməli, 1587-1600, deməli 1587-1629-cu illərdə olmuşdur bildiyimiz kimi. Onun əlbəttə ki, ilk zərbəsi dəyir. Deməli, kimə? Əlbəttə ki, Şeybanilərə dəyir. Şeybanilərlə mübarizəsi zamanını bildiyimiz kimi. İlk dəfənin 2599-cu ildə şeybaniləri məğlub edir və Xorasanı azad eləyir. Doğru cavab şeyban olmalı idi. 5 də yanlış cavab oldu. 10-cu və sonuncu sual. Mətnlə bağlı tapşırığı yerinə yetirin. Bəli, 16-cı, 17-ci əsrlərdə Azərbaycanın da böyük məktəb və mədrəsə şebecələri var idi. Bu dövrdə coğrafiya, fəlsəfə, tarix, riyazət, məntiq, qrammatika və başqa fənlərə aid bir sıra elmi əsərlər yazılmışdı. Şah 1-ci İsmayilindən başlayıb səfəvi şahları elm və incə sənətə hamilik edirdilər. Onların sarayından ən yaxşı əlyazmaların saxlanıldığı kitabevlər var idi. Təbriz və Ərdəbildə olan şah kitabxanaları xüsusilə zəngin idi. Nəsə suala keçsək, tarix biliklərinizə əsasən Şah İsmail tərəfindən mədəniyyətin inkişafı üçün hansı tədbirlər görüldü? Şah İsmailin ümumiyyətlə hakimət dövrü çox zəngin olmuşdu və bildiyimiz kimi onun hakimət dövründə çoxlu kitabxanaların açılması, o cümlədən elmə təsirlə də böyük önəm verilməsi idi. Məsələn, 16-cı əsrdə Şah İsmail bildiyimiz kimi, neynir? Təbrizdə böyük bir kitabxana açdırır. 1522-ci ildə görkəmli rəssam Kəmaləddin Bəssadı Təbrizdə Sara kitabxanasında rəis təyin eləyir. Zənnə E bundan əlavə olaraq, eee, bildiyimiz kimi, onun hakimiyyət dövründə hətta Ərdəbildə Şeyx Ərdəbildəki belə deyək ki, kitabxana vardı. Həmin kitabxananı qoruyub saxlamağa əmr eləyir. Yəni oranın yenidən bərpasu üçün əlindən gələni eləyir və sair və sair. Eee, bundan əlavə olaraq Şah İsmail həm də özü də məs Dediyimiz kimi, birinci əsənət xadimi olduğu üçün, yəni biz bilirik ki, nəyin etmişdi o? Ə e, özü dəhnama əsərləri yazır, nəsihatnəmə əsərləri var və s. və s. yəni ədəbi e, belə deyək ki, fəaliyyəti də mövcud olmuşdur. Nə isə sonrakına baxaq. Deməli, e, tarixi biliclərinizə əsasən 16-cı əsr memarlıq abidələrinin bir neçəsini adını qeyd edirik. Məsələn, olsun Ərdəbilə Şeyx Səfi məqbarəsi olsun. Qusarın Həzrə kəndində Şeyx Cunit məqbarəsi olsun ki, 1544-cü ildə tikilib. Bakının şərq darvazaları, Əlincə çay üzərindəki körpü var. Bu da Naxçıvanda yerləşir. Və sər və sər bunu da qeyd etmək olar. Belə. Nəsə 3-cüyə baxaq. 3-cüyə baxdıq, güvə görək. Deməli, tarixi biliklərinizə əsasən Avropadan mətnin gətirilməsinə zəhd edən hökmdarlar əlbəttə ki, Şah cin Cabas olmuşdu. Şah cin Cabas Şah tab üçün Avropadan mətbuat avadanlığı gətrilməsinə təşəbbüs göstərmiş, lakin kifayət qədər vəsait ayrılmaması, ondan sonra hökumətə gələn, e, sonra Abbasın ölümü və sonra hökumətə gələn şəxs Leyman isə bu işə biganəlgi, ölkəyə mətbuat avadanlığının gətrilməsinə icazə verməyib, belə. Beləcünə mən sizlərə bu e, test izahını verdim, ümidvaram ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn test izahlarında görüşmək ümidiylə. Hələlik.